Bahar İstanbul'da İDEF 2015 Beynəlxalq Müdafiə Sənayesi sərgisi öz işini davam etdirir. Sərgidən son məlumatları əməkdaşımız Rahib Qərib çatdıracaq. Avrasiya bölgəsinin ən böyük və nüfuzlu beynəlxalq silah sərgisi olaraq 1993-cü ildən etibarən 2 ildən bir keçirilən bu sərginin sayca 12-cisinin mayın 5-də İstanbul'da açılış mərasimi oldu. Dünya ölkələrinin müdafiə nazirləri, müdafiə sənaye rəhbərləri və digər rəsmilərinin qatıldığı mərasimdə Türkiyə Respublikasının Prezidenti Recep Tayyip Erdoğan da iştirak etdi. Ölkəmiz İDEF silah sərgisinə yerli istehsal olan 184 adlı müdafiə təyinatlı məmuratla qatılıb. Onların sırasında yeni snayper tüfəngləri, tapançalar, müxtəlif təyinatlı aviabombalar, optik cihaz və döyüşçü təchizatı nümunələri var. Qarşımızda duran məsələ Azərbaycanda istehsal olunan müdafiə təyinatlı məhsulları beynəlxalq bazara təqdim etmək, dünyanın aparıcı ölkələrinin aparıcı şirkətləri ilə danışıqlar aparıb Azərbaycanda yeni müdafiə təyinatlı məhsullar istehsal etmək üçün müasir texnologiya və avadanlıqların Azərbaycana gətirilməsi istiqamətində müzakirələr aparıb razılıq əldə etmək qarşımıza məqsəd qoymuş. Azərbaycana aid stendlərin Müdafiə Sənayesi Naziri Yavər Cəmalovun, Müdafiə Naziri General Polkovnik Zakir Əsənov, Dövlət Sənət Xidmətinin rəisi General Polkovnik İlçin Quliyev və Fövqəladə Hallar Naziri Kemaləddin Heydarovla görüşü oldu. Yavər Cəmalovun Malayziya Silahlı Qüvvələrinin baş qərargah rəisi ilə görüşündə qarşılıqlı əməkdaşlıqla bağlı geniş söhbət aparıldı. İDEF sərgisində ayrı-ayrı ölkələrə aid stendləri gəzən Azərbaycan Müdafiə Sənayesi Naziri dünya silah bazarının yenilikləri ilə yaxından tanış olaraq tanınmış hərbi sənaye şirkətlərinin nümayəndələri ilə əməkdaşlıqla bağlı danışıqlar apardı.